Azərbaycan Regional Mədəniyyət İdarəsi Azərbaycan Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin direktor müavini Təranə Məmmədova. Bu il dünya ədəbiyyatının görkəmli nümayəndəsi Azərbaycanın böyük şair və mütəfəkkiri Nizami Gəncəvinin 880 illiyi tamam olur. Bu münasibətlə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənabları 15 yanvar 2021-ci il tarixdə Azərbaycanda 2021-ci ili Nizami Gəncəvi ili elan edib. Biz də bir kitabxana sistemi olaraq sərəncamın icrasını təmin etmək məqsədilə xüsusi tədbirlər planı hazırlamışıq. Mərkəzi kitabxana və kitabxana filiallarında Nizami Gəncəviyə həsr olunmuş sərgilər, fotostatlar təşkil olunubdur və silsilə tədbirlər keçirilmək davam etdirilir. Mən də bugün sizlər üçün Nizami Gəncəvidən bir qəzəl söyləmək istəyirəm. Ay yüzlü nigarım, kimə mehman olacaqsan, bir söylə kimin şəninə şayan olacaqsan, şahlıq çətiri var başın üstündə bu axşam, əmbər çətirinlə kimə sultan olacaqsan. Şəkkər demərəm, mən sənə ondan da şirinsən, dilbər, necə bir bəxtəvərə can olacaqsan. Zülmət gecə, sən nurlu çıraq, bəd gözə gəlmə. Ey abi həyat, sən kimə canan olacaqsan? Getdim, necə bəstav eləsin hicrə nizami? O xəstə ikən, sən kimə dərman olacaqsan?